İTV Xəbərə baxırsınız. Həssas qrupların sosial müdafiəsi onların yaradıcı potensialının inkişafına dəstək məqsədi ilə Dünyanın Qayğısına Qal adlı layihə təqdim edilib. Təqdimat mərasimində hökumət rəsmiləri, millət vəkilləri, diplomatik korpus nümayəndələri iştirak ediblər. Onlar istifadəyə yararlı olmayan məhsullardan, eko və biomateriallardan hazırlanan sərgi ilə tanış olublar. Layihə Yaşıl Dünya naminə həmrəylik ilinə həsr olunub və həssas qrupların ətraf mühitin yaxşılaşdırılması prosesində iştirakına yönəlib. 50-yə yaxın əl işləri nümayiş olunur bizim mərkəzimizin foyesində və bu əl işləri uzun müddətdir ki, hazırlanır. Deyə bilərəm ki, ilin əvvəlindən uzun müddətdir ki, əl işləri benefisiarlar tərəfindən hazırlanır və moda nümayişinə gəldikdə, moda nümayişi bugün mərkəzimizin benefisiarları tərəfindən nümayiş ediləcək, həmçinin mərkəzimizdə fəaliyyət göstərən inklüziv könüllər tərəfindən fəaliyyət göstəriləcək.